Ölkə paytaxtında gey paradların keçirilməsinə icazə verilib. Bu barədə Lenta Rus saytının Amnesty International təşkilatına istinadən yaydığı məlumatda deyilir. Bildirilir ki, Chaos Jail fəalları 2017-ci ildən Ankarada LGBT mövzusunda ictimai tədbirlərin keçirilməsinə qoyulan qadağanın aradan qaldırılması ilə bağlı məhkəməyə müraciət edib. Aprelin 19-unda məhkəmə dinc nümayişlərin keçirilməsi haqqının təmin edilməsini dövlətin öhdəliyi kimi əsas gətirərək Chaos Jail fəallarının iddiasını təmin edib.